Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarından sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib çıx. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına da sahib çıx. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına da sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına sahib ol. Əli Kərimli, virus olma, vətəndaş ol. Viruslarına isə sahib ol.